Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Xəbər verdiyimiz kimi, bugün Bakının Binə qəsəbəsində 160 saylı xətt marşrutu üzrə hərəkət edən sərnişin avtobusu qatarla toqquşub. Hadisə zamanı yaralanan 13 yaşlı məktəbli xəstəxanaya çatdırılarkən dünyasını dəyişib. Xəsarət alanların ikisi Elmi Tədqiqat Travmatologiya İnstitutuna, 3-ü Kliniki Tibbi Mərkəzə, 28 nəfər isə 3 saylı Kliniki Şəhər Xəstəxanasına yerləşdirilib. Onlardan 5-i az yaşlıdır. Xəstələrdən 3-ünün vəziyyətinin ağır olduğu bildirilir. Hadisə şahidi, şlakbağım bağlı idi. Qatar gələn vaxtı avtobus sürətlə keçmək istədi, vurdu. Avtobusdakılar qışqırırdı, qanın içində idilər. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi Qalapirallahı yolunda baş verən dəhşətli qəza ilə bağlı məlumat verib. Redaktor az xəbər verir ki, idarənin polis mayoru Araz Əsgərinin məlumatına görə Kia markalı avtomobilin sürücüsü ağır xəsarət alıb.